Bəhram Bağırzadənin ümumi vəziyyətində az da olsa müsbət əlamətlər var. Bunu oxu az açıqlamasında COVID-19-a yoluxmuş əməkdar artist Bəhram Bağırzadənin müalicə olunduğu mərkəzi, Kömrük Hospitalının elmi təcrübə və tədriz mərkəzinin rəisi Rəşad Mahmudov deyib. O bildirib ki, kiçikdə olsa Bu dəyişikliklər ümid verir. Bəhrəm Bağırzadənin vəziyyətində hər gün az da olsa müsbət tərəfə dəyişiklik müşahidə edirik. Amma hələ yolumuz çox uzundur. Müalicəsi ciddi şəkildə davam etdirilir. Xatırladaq ki, Azərbaycanın əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yoluxub. O vəziyyətinin kəskin pisləşməsi səbəbindən iyunun 13-də mərkəzi kömrüc hospitalının reanimasiya şöbəsinə köçürülüb. Ağciyər toxumasının 90%-ndən çoxunun zədələnməsi səbəbindən həkimlər onun ekmo cihazına qoşulmasına qərar veriblər.